Yeni il üçün bəzi ifadələrin mənasına baxaq. Merry Christmas, Milad bayramınız mübarək. Santa Claus, Şəxtə baba. Christmas tree, yeni il ağacı. To decorate, bəzəmək. To hang, asma. Ball for Christmas star, Milad ulduzu üçün lampa. Deck the halls, salonları bəzəmək. Bu Milad mahnısındandır. Ornaments, baubles, bəzək ləvazimatları. Wrap the tinsel around the tree, zərrə ağacının ətrafına asmaq. Put ornaments on the tree, bəzəkləri ağacının üzərinə qoymaq. Put a star on the top, yolkanın ən yuxarısına ulduz qoymaq. I can't reach it, çatmıram. Ulduzu tutaq ki, yuxarı yazmaq istəyir, boynu çatmır. Bu zaman I can't reach it. Blow out, üfürmək, söndürmək. Candle, şam. Stoking, çorap. Light, işıqlar. Tangle, dolaşmaq. Untangle, dolaşıqdan çıxarmaq. Wires, naqillər. Wires tutaq ki deyirik. Wires are tangled. And I untangle wires. Naqillər dolaşıb, naqillər dolaşıqdan çıxardım. Reindeer, maral. Garland, lent bəzəyi. Bu, deməli, zərdən biraz fərqli bir şeydir. Hansı ki, elə yolka ağacının hissələrinə bənzəyən bəzəkdir. Candy cane, şəkər çubuğu. Sleigh, qarlı qışda atılan xizək. Elf, elves, cırtdanlar. Snowflake, uşaqda banın köməkçiləri mənasında. Snowflake, qar dənəsi. Gifts, hədiyyələr. Presents, hədiyyələr. Aşağı hissədə də qalan hissəsini yazıram. Wreath, çərəng deməkdir. Bow, bantik deməkdir. Gift wrap, hədiyyə kağızı deməkdir.